Karabakh это Азербайджан и восклицательный знак. Eminim ki, yakın zamanlarda Azerbaycan Respublikası'nın prezidenti, Silahlı Kuvvetlerimizin Ali Başkomandanı Cenab-ı İlham Əliyevin rəhbərliyi altında, işgal altında olan torpaqlarımız işgaldan azad olunacaqdır. Bismillah. Ey cəngin Qarabağ Azərbaycandır. Rəhbərim Cenab-ı Prezident, Cenab-ı Ali Başkomandan, əmrinizdə uyğun olaraq fərz edirəm ki, müdafiənin körpüsü və ərazisi işğaldan azad edilmişdir. Hal-hazırda Azərbaycan bayrağı burada dalğalanmaqdadır. Bizləri zəfər bismillah. Öfkələr Cənab Prezident, Cənab Ali Başkomandan, əmrinizə uyğun olaraq fərz edirəm ki, Zəngilan şəhəri və ətraf əraziləri işğaldan azad olunmuşdur. Hal-hazırda Azərbaycan bayrağı dalğalanmaqdadır. Ey düşman alnının yazısı kara, öldürmez bizleri vurduğun yara. Yolladığın oklar armağan sana, o kirli alnının öper bismillah. Zəngilan rayonunun Ankara Tənət Dostlaması işgaldan azad edilmiştir. Hal-hazırda Azərbaycan bayrağı burada dalğalanmaqdadır. Bununla da Azərbaycan İran dövlət sərhədinin 132 kilometri işğaldan tam azad edilmişdir. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, Qarabağ Azərbaycandır. Qarabağ korkma geldik geleli, senin için atıldık daimileri. Bu 44 gün ərzində bir günde olmamıştır ki harasa da bir geriye çekilir. Bir defa da büyük kurusuyla diyebiliriz ki Füzuli bizim, Cebrail bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Çayın solma nədə, vətən yaxşıdır, adı gəlfək, könlün aslanadını.